Zelenski'ni öldürmək üçün göndərilən kadrovçuların məhvi şok detallar açıqlandı. Xəbər verildiyi kimi Ukraynanın Təhlükəsizlik Xidməti ötən gün prezident Volodimir Zelenski'ni öldürmək üçün Kiyevə göndərilən kadrovçuların məhv edildiyini rəsmi olaraq açıqlayıb. Təhlükəsizlik Xidməti bildirib ki, kadrovçuların Zelenski'ni öldürmək üçün göndərildiyini onlara Rusiya Federal Təhlükəsizlik Xidmətindəki mənbə sızdırıb. Həmin mənbə müharibəyə qarşı oldu. ELDID-in informasiya nəticəsində kadrovçuların Ukraynaya soxulmasından etibarən onların hərəkəti izlənilib. <laughs> və fevralın 26-sında Kiyev ətrafındakı Hostomel şəhəri yaxınlığında onların hərbi kolonuna sarsıcı zərbələr endirilib. Nəticədə kadro polku kimi taninan və Rosgvardiyanın Çeçenistanda yerləşən 141-ci polkunun komandiri Ramzan Kadrovun ən yaxın adamlarından olan General Məqəmməd Tusayev də daxil olmaqla çoxsaylı kadrovçular məhv edildi. Kadrovçuların qalanı isə fevralın 27-sində Kiyev ətrafındakı Buça şəhərində məhv edildi. <coughs> Ukrayna həqiqəti nəşri xüsusi xidmət orqanlarının bəzi mənbələri əsasında bu əməliyyatın detallarını açıqlayıb. Nəşrin yazdığına görə Prezident Zelenskinə və Ukrayna rəhbərliyini məhv etmək tapşırığı prezident Vladimir Putin tərəfindən Ramzan Kadrovun qarşısında fevralın 3-ündə qoyulub. Həmin gün Kremlin Putin-in Kadrovu qəbul etdiyini bildirib. Ukrayna rəhbərliyini öldürmək üçün hazırlanan qruplaşmaya Kadrovun köməkçisi Daniil Martynov rəhbərlik edirdi. Neşir Martynovun bu əməliyyata hazırlıqla bağlı Kadrova telefon danışıqlarını da yayıb. Həmin telefon danışıqlarında Martynov Kadrova əməliyyata hazırlığın gedişini müzakirə edir və ona hər şeyin qaydasında olduğunu bildirir. <coughs> Daniyel Martynov Kadrova deyir: "Hörmətli Ramzan Kadrovic, əziz şef. Salamun alaykum. Axşamınız xeyir. Şef, Allah şükür, bizdə hər şey qaydasındadır. Heç bir çetə yoxdur. Bütün məsələləri müzakirə etdik, detalları ölçüb bişdik." Bütün xüsusi təyinatlı bölmələrlə, o cümlədən Müdafiə Nazirliyi və xüsusi əməliyyatlar qüvvələri ilə Rusiyanın hansılar ki, bilavasitə onlarla işləyəcək, qarşılıqlı fəaliyyət məsələlərini müzakirə etdik. O tərəfdə Ukrayna'da hərəkət edəcəyimiz marşrutu və bilavasitə şəhərdə, Kiyevdə necə hərəkət edəcəyimizi müəyyənləşdirdik. Şef, bütün planlar tərtib edilib, xəritələr, sxemlər hazırlamışıq. Uşaqlar hər şeyi öyrəniblər. Hüseyn və Maqamed Tusayev Onlara bütün vəzifələrini elan ediblər. Bizdə şef hər şey qaydasındadır. Növbəti plan belədir ki, şef biz bu gecə <coughs> Moskvaya gedirik, sabah Sumelenskə uçacağıq. Orada bizim əsas qruplaşmamız yerləşir, Rosgvardiya. Məs bu vəzifə ilə bağlı. Orada biz şəhərə daxil olmaq və orada işləməklə bağlı bütün planlarımızı müzakirə edəcəyik. Bütün sənədləri imzalayacağıq və oradan Podianskadır uşaqların yanına hərəkət edəcək. Orada onların tapşırıqlarını verəcək. Bir vaxt da hazırlıq işlərini görəcək. Texnikanı və təchizatı hazırlamağı tapşıracaq. Şef, sizin qarşıya qoyduğunuz istənlərən vəzifəyini, istənlərən əmrinizi yerinə yetirməyə hazırıq. Bizdə hər şey qaydasındadır, şef. Sizi məyus etmərik. Əhməd Quddədir. Kadrovçuların şoarı. <coughs> Əhməd də Ramzan Kadrovin atasıdır. Əhməd Kadrov. Yaradılıx yolu olduğu əsas ki əs hiss edilən Ramzan Kadirov deyir. Salam qardaş, dediklərini eşitdik. Sizlər üçün dua edirik. Əsnəyir. Hər şey yaxşı olacaq inşallah. Daniel Martynov, növbəti zəng. Ramzan Əhmədovic, siz böyük qardaş. Assalamu əleykum. Hər vaxtınız xeyir olsun. Şef, Allah şükür, bizdə hər şey qaydasındadır. Hər hansı gözlənilməz hadisə yoxdur. Şef, elə indicə Sumelenskdə hazırlıqları başa çatdırdıq. Elə indi yekun müzakirəni etmək üçün getdim. Orada bütün məqamları danışdım. Hansı ki, sərədi keçəndən sonra sizi gözləyə, bizi gözləyə bilər. Şef, orada bizim edəyəyimizi tam şəkildə rəhbərlik dəstəkləyir. Bu gün mən izah etdim, bölmələrin tərkibində necə hərəkət edəcəyik, bizim xüsusi təyinatlı bölmələrimiz hücumu dəf etmək üçün necə hərəkət edəcək, düşməna düşsək nə edəcəyik, hamsını ölçüb bişdik. Hərəkət marşrutu barədə bu həftə də bütün planlar hazırdır. Mən ayrıca olaraq şəhərdəki evdə necə hərəkət edəcəyimizi də blok halında müzakirə etdim. Yəni buranı haranı bloklayacağıq, hansı binalara girəcəyik, nəyi nəzarət altına götürəcəyik, kimlərlə qarşılıqlı əlaqədə hərəkət edəcəyik. Bütün bunların hamısı hazırdır. Şef, Hüseyn və Maqamed 200% qarşıya qoyulan vəzifəyə yükləniblər. Onlar hər şeyi bütün detalları ilə bilirlər, öyrəniblər. Biz təbii ki, bir komanda kimi işləyirik. Heç kimdə heç bir çətinlik olmamaldır. Şef, indi əşyaları yığırıq. Bütün sxemləri, xəritələri, planları özümüzlə götürəcəyik və bizim bölmələrlə birlikdə Bryanskə gedirik. <coughs> Ramzan Kadorov, cavab verin. Çox yaxşı. Planlaşdırılanın hamısını eləmisiniz. Daniyel Martunov, bu dəfə Bryanskdan zəng görür. Hörmətli Ramzan Kadoroviç, əziz şef. Assalamu aleykum. Biz Buryanskəyə gəlib çatdıq. Şef, mən indi burdan təcili Moskvaya getməliyəm. Orada bizim üçün təmiz Ukrayna SIM kartları hazırlayıblar. Hər ehtimala qarşı xüsusi peyk modemləri, əgər orada bizim rabitəni bloklasalar əlaqə saxlamaq üçün. Şef sabah səhər tezdən gedib onları götürüb dərhal geri qayıtmağa hazırlaşıram. Bu gün biz şef əsas qüvvələrimizi daha münasib, daha strateji əraziyə çıxardacağıq ki, yekun həmlə edək. Hər şey qaydasında keçdi. Əlbəttə, bugünkü kolon çox güclü idi. Bizimlə birlikdə digər qüvvələr də hərəkətə keçdi. 500-dən çox zirehli texnika. <coughs> Ramzan Kadrov. Salam Daniil. Təşəkkür. Şükür Allah'a ki, normal gəlib çıxmısınız. Allah eləsin. Tikinti və inşaat uğurla başa çatsın. Daha sonra Kadrovçuların kolonunun Ukraynaya doğru necə hərəkətə keçdiyinə dair xəbərlər yer alır. Kadr arxasından danışan səsin dediklərindən məlum olur ki, kolonada 250 vahiddən çox texnika və 1500-dən çox şəxsi heyət var. Bura həm də Rusiya xüsusi təyinatlı qüvvələri daxildir. Onlar Tiger zirehli maşınlarında, BTR-lərdə, Kamaz-larda və digər texnikada hərəkət edirlər. Laçin fevralın 26-sında Kiyev ətrafında Hostomel şəhərinin yaxınlığında kadrovçuların və onlarla birlikdə Zelenskin öldürmək, Kiyevdə hakimiyyətə keçirmək üçün göndərilən digər xüsusi təyinatların kolonunu havadan və quru dan şiddətli zərbələrlə məhv edilib və həmin Maqomet də artıq sağ deyil. Bu da kadrovçuluğun, kadrovun və Ramzan kadrovun çürük ideyalarının sonu Putinin əlində bir vasitə olan, Putinin Moskvaya çağırdığı, vəzifə verdiyi və gedin Zelenskini və Ukrayna hakimiyyətinin zirvəsini öldürün dediyi kadrovçular. Putin cinayətçidir, əziz tamaşaçılar. Bu faktlar sübut edildikcə Putinin beynəlxalq tribunalda yarqılanması və məhkəməsi uzaqda deyil, mən artıq onu görürəm. Sən uşaqları, qadınları, Ukrayna rəhbərliyini, insanları terror yolunu məhv eləmək istəyirsən. Bu terrorçuluğun düpə düz kəndisidir. Və bu terrorçuluğun sırasında və yanında mütəşəkkil cəmiyyətkar dəstənin üzvü Ramzan Kadrov da əyləşməlidir. Ulu və möhtəşəm çeçen xalqı. Cəfər Dudayevin miras qoyduğu. Cəfər Dudayevin əziz xalqı. Bizim can qardaşlarımız çəkənlər. Bu hərəkətlərdən çəkinin. İnsanlıq sizə dəstək verir. Siz çox böyük mübarizənin millətisiniz. Siz uzun illər Şeyx Şamillə və Cəfər Dudayevlə, hazırda Cəfər Dudayevin şərəfinə adlandırılan Qrozu deyil, Cəfər Qala şəhərinin sakinlərisiniz. Və bu adamı üzür əziz tamaşaçılar. Çəçendlər belə olmamalıdı. Cəfər Dudayevin yerində Əhməd Qadrov olmamalıydı və onun yerində Ramzan Qadrov olmamalıdı. Siz cəza dəstələri deyilsiniz. Siz sadə və mərd bir xalxsınız. Azadlıq sevər və azadlıq istəyən bir xalxsınız. Siz Putin'in əlində əsir yesil ola bilməzsiniz. Siz qardaş və dost haqqlarının rəhbərlərini ortadan götürən bir jandarma deyilsiniz. Bunu Əhməd Qadirov, onun oğlu Nəramzan Qadirov da anlayacaq. Və Ukraynanın xüsusi xidmət orqanlarının verdiyi məlumatlara görə artıq bu dəstə şükür Allah'a Böyük bir zərbə vurmadan, xalqlar arasında edəci düşmənçilik toxumlarını sətmək imkanı olmadan ortadan qaldırılıb. Və bu Putin'in adına yazılan ayıbdır. Bu Rusiyanın tarixinə yazılan ayıbdır. Sən millətləri, necə millətlərə qarşı qoya bilərsən? Sən böl, parçala, hökm elə prinsipiylə artıq dünyanı və Rusiyanı idarə elə edə bilməzsən. Və Ramzan Kadirovu bu uğursuzluğuna görə təbrik eləyirəm. Belə dırnaq arası uğurları bol olsun. Bol olduqca ağırlanacaq və o hansı bir xalqa rəhbərlik etdiyinin hələ fərqinə varmır. Əminəm ki onun da fərqinə varacaq.